bu gecəni qaldırar Sübeyn kimi ibadətə, münacatə. Ləhum dəviyyun kədəviyyin nəhli. Arı görərsən arı, bir yerə yığışanda bir vızıldı səsi gələr, bir həm-həmə gələr. Ravi deyir, mən gəldim dolanaydım xeymələrin dövrəsin, gördüm ki, belə bir həm-həmələr gəlir. Quran oxuyan, münacat eləyən, razuniyaz eləyən, Allahın qarşısında ağlayan bir səsdir, bir sədadir. Hami bir-bir öz Allahı ilə xəlvət eləyibdir. Hər ədən bir nida gəlir, bir səs həm-həmə gəlir. Şayət bu da ki, biz qalı yox gecər, aşura gecəsin, ibadətə məşğul oluyox, münacatə məşğul. İstəyir deyək, ya Hüseyin, o zaman olmadı biz səndən olaq, çatmadıq. İndik dünyaya gəlmişik, bu zamanda olmuşuq. İstəyir deyəcək Hüseyin, biz də əgər o zaman səndən olsaydıq, biz də qalardıq gecəni. Sübeyin kimin razı niyaz elərdik, həm-həm elərdik, Qur'an oxuyardıq, münacat eləyərdik. İstəyir bunu Hüseyinə çatdıraq biz. Ləbbeyk, Hüseyin, ləbbeyk, ləbbeyk, Hüseyin, ləbbeyk, ləbbeyk, Hüseyin, ləbbeyk. Neyzarı Gülüstandan, gülşəndəki reyhanlar, Neyzadəyi Gülüstanlar, gülşəndəki reyhanlar, Vəhşdədə tərlanlar, matəmzədə ceyranlar, didar edəl insanlar, öz qaninə qəltanlar, nahəb tökülən qanlar, həq üstə çıxan canlar, səhradəki heyvanlar, cisusi pərişanlar, sərni Əsəl insanın ürəyi aşura günü elə bil tikələni, elə bil parçələni. Bilməyəm, şayət bunu çünki İmam Hüseynin onun nidası ki o zaman dedi, həl məni ya Nasir'i niyə soru, niyə elə indi də gəlir? Zamanı soğuşubdi, gəlibdi, gəlib, indi bizlərə çatıbdi. Biz gəlmişik deyək, ya Hüseyin, əgər o zaman dedin, həl məni Nasir'i niyə soru, niyə? Bax gör, gəlmişik, gəlmişik, səni yari eləyək, kömək eləyək. Olsaydı o zaman sənlə olardıq, olmamışıq, vəli büyünləri sənin nidavə, ləbbeyk demişik. Labbeyk ya Hüseyin. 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 Belə denən qoy səsin çatsın o zaman. Denən labbeyk ya Hüseyin. Labbeyk ya Hüseyin. Labbeyk ya Hüseyin. Labbeyk ya Hüseyin. Pərverdigara sənə şakirik biz. Şükür eləyək. Bax bu səslər hamısı şükür səsidir. İstəyək deyək, biz İmam Hüseyini nə cür istəyək? O kəsi ki, sənə hər nəyin fəda elədi, hər nəyin bağışladı, sənə nə cür, necə aşıqıq o insanı? Necə ürəyimiz pər-pər vırək Hüseyinin ziyarətinə bu dünyada, o dünyada? Gül zəhra bağlar, əzasını saxlar. Gül zəhra bağlar, əzasını saxlar. Yeri var bu qəmdən, sura çıxan ağlən. Kül üstə pərvanə, su üstünə dağlar. Məzlub! Məzlub! Susuz! Susuz! Açıq! Açıq! Başsız! Başsız! Qolsuz! Qolsuz! Ağamın atı gəldi, Şah Hüseyn var. Ağamın atı gəldi, Şah Hüseyn var Hüseyn. Qanlı xalatı gəldi, Şah Hüseyn var Hüseyn. Hüseyn yaralı gəldi, Şah Hüseyn var Hüseyn. Kərbələdə qanlı gülüş pəs tutar, Şah Hüseyn var Hüseyn. Divanələr Hüseyn ilə yas tutar, Mustafa Rəhbəxşə
Mescid-i Emmamesi, kâmet-i renâsiz-i rihsâmesi, var revişinde xeter encâmesi, sün görünür ayrıdı bernâmesi, merkeb atıp kuş kimi sehber gelir, elinde şemşir, Hüseyin'e yaver, dilinde zikri. Allahu Ekber! Zatı əhədiyyətdən əvvəldə səda gəldi Vahid görüb ol şahi, imdadə xuda gəldi Təzim o səna üstə, şahi şühəda gəldi Bilasitə dərqahi, həqdən bu nida gəldi Vəhdətlə buləndə dün, tohid ələmin ləbbək Ey nasir edin ləbbək, biyarım o in ləbbək Mən yarım ədəd qarun, ləbbək Hüseyin ləbbək, ləbbək Hüseyin ləbbək Ondan sonra ses verdi öz ceddi Resulallah Bir de atası Heydər Hak şiiri Veliyullah Kardeşi Hasan Giryan Ferzendi Lisanullah Seslendi hanım Zehra Suzan diliyle naga Mezlum Hüseyin Lebbek Etşan Hüseyin Lebbek Ey taşta biyabanda Beylan Hüseyin Lebbek Mezlum canıva Zehra Kurban Hüseyin Lebbek Lebbek Hüseyin Lebbek Labbek Hüseyin Labbek Yedi kare Xoher Hüseyin'e kurban Hallar kalan vətəndə Doktor Hüseyin'e kurban Kodali de oğul